Bakı tikişə vasici işçilərinin koronavirusa yoluxması ilə bağlı yayğın xəbərlərə aydınlıq gətirib. ASC-nin satış şöbəsinin rəisi Ətir Azimov bildirib ki, işçilərdən bir nəfər digər əməkdaşları da koronavirusa yoluxdurub. Həmin işçinin qızı koronavirusa yolxub və anasını yoluxdurub. Nəticədə bizim işçilər arasında yoluxma baş verib. ASC-də 3-4 nəfər virusa yolxub xəstəxanada müalicəsin davam etdirir. Digər işçilərimiz isə hazırda karantində saxlanılır. Həftə-bazar ertəsi evlərinə buraxılacaqlar. O qeyd edib ki, hazırda müəssisə fəaliyyəti in davam etdirmir. Bizim qurumun təşəbbüsü ilə işçilər koronavirus testindən keçirilib. Bilirsiniz ki, bizim işçilər hərbiçilərin, polislərin paltarlarını tikirlər. Yolxuma təhciz bizdə olmayıb, dövlət müəssisələrində də olub. Gedizəki dünən Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konfransında Tibbi Ərazi Bölmələrini İdarəetmə Birliyinin İdarə Heyətinin sədri Ramin Bayramlı bildirib ki, Bakı tikişevində 64 nəfər qısa müddətdə koronavirusa yoluxub.